Ermənistanın qərbi azərbaycanlılara qarşı apardığı deportasiya və soyqırımı ilə bağlı cinayət işi başlanıb. Bunu baş prokurorun müavini Elmar Cəmalov azərbaycanlılara qarşı nifrət cinayətləri və nifrət nitqi hesabatının təqdimatı mərasimindəki çıxışında deyib. Onun sözlərinə görə Ermənistan regionda sülhün bərqərar olmasını istəyirsə, azərbaycanlılara qarşı nifrət nitqindən imtina etməlidir. Hesabatın təqdimat mərasimində həmçinin Ermənistanda azərbaycanlılara qarşı nifrət şüarları səsləndirənlərin məsuliyyətə cəlb edilmədiyini də diqqət çəkib. Qərbi Azərbaycanlılara qarşı Ermənistan tərəfindən uzun illər ərzində aparılmış soyqırım və deportasiya cinayətləri ilə bağlı Azərbaycan Respublikasının baş prokuror tərəfindən cinayət məcəlləsinin 103 soyqırım, 107 əhalinin deportasiya etmə və məcburi köçürmə, 109 təqib və 120 adam öldürmə maddələri ilə cinayət işi başlanmışdır. Azərbaycanlılara qarşı nifrət nitqi və zorakı çağırışlar edən şəxslərin və etnik millətçi VOMA, POGA kimi hərbiləşmiş qrupların fəaliyyəti nə qadağan edilib, nə də onların fəaliyyətini hər hansı bir formada məhdudlaşdıran bir qərar verib. Əksinə, bəzi hallarda onların fəaliyyətinə Ermənistan hökuməti tərəfindən maddi və mənəvi dəstək də göstərilir. Ermənistan hökuməti tərəfindən yaradılmış belə bir mühitdə Azərbaycana və azərbaycanlılara qarşı nifrət çağırışları təbii ki, artmaqda davam edir.